Türkiyə millisinin keçmiş futbolçusu Can Arat erməni əsilli olmasını qəbul etmədiyini açıqlayıb. Globali Fuaz məlumat verir ki, onun bu sözləri sosial şəbəkələrin Türkiyə segmentində müzakirələrə səbəb olub. Can Arat son müsahibələrinin birində özünü erməni olaraq görmədiyini və türk olduğunu bildirib. Görürəm, deyirlər ki, onun adı Can Arat deyil. Can Aratyan de. Ben Türkəm, Tirtağlı Türkəm, mən Can Aratam, Aratyan deyilə. Ələmdən gələn qeyri-müsəlmanlıq məsələsi var. Erməni əsilli görünür. Ancaq mən bunu erməni əsilli olmağı qəbul etmirəm. Dinim fərqli ola bilər. Ancaq Türkəm, əgər bu dəqiqə hər hansı bir təhlükə olarsa, dərhal silahlanıb Türkiyə üçün döyüşərəm. Əlavə edək ki, Can Arat karyerası müddətində Türkiyənin Fenerbahçe, Karşıyaka, Sivaspor, Antalyaspor kimi futbol klublarında forma geyinib. O, 2011-ci ildə Türkiyə futbolunda saxtakarlıq məsələsinə görə polis tərəfindən saxlanılsa da, daha sonra sərbəst buraxılıb. Hətta Can Arat Türkiyə milli futbol komandasının böyüklərdən ibarət yığmasında ilk debütünü 2006-cı ildə Azərbaycan millisinə qarşı keçirilən oyunda edib.